Bu mövsüm piştaxtalarda çələb olduğu olacaq. Çünki uzun illərdir istixana üsulu ilə yetişdirilən məhsul indi yüksək texnologiya ilə əldə olunub. Söhbət suvarma və gübrələmədə əl əməyini əvəz edən cihazlardan gedir. Kokobit üsulu odur ki, yəni torpaqda olan bəzi gübrələrin əksikliyini torpaqda görsənmir. Amma ancaq burada sıfır olduğu üçün burada bütün gübrələri özümüz təmin edirik. Başqa heç bir fərqi yoxdur. Və yüksəkdən əkilməyinin də səbəbi odur ki, işçilərin rahatlığı. Yeni kokobit üsulunun tətbiqi keyfiyyətli və təmiz becərməyə imkan verir. Bu, həm də məhsulun tez yetişməsi deməkdir. Cəllabad rayonu, ələl xüsus bu Göytəpədə, bu çiyələk bir sözlə peşəkarlaşılıb. Yəni, bu çiyələk işin çox qəşək öhdəsindən gələ bilirik inşallah. Mən deyərəm ki, xaricdən də yaxşı bəstədad edirik, becəririk. Bu mövsüm Brilliant, Clear, Muranort sortlarına üstünlük verən fermerlər bildirir ki, yeni üsula yetişdirilən məhsulun yığımında itki baş vermir. Çünki prosesdə torpağın olmaması zərərvericilərin və xəstəliklərin qarşısını alır. Məhz bu amil məhsulun xarici bazarlara çıxarılmasına yol açır. Rəşidə Zülfüqarova, Şahin Həsənov, ASTV Xəbər.